Əziz şeir sevərlər, bu dəfə də sizə Novruz bayramı ərəfəsində Ruslan Eldarlının Novruz bayramı gəldi şeiri ilə gəlmişəm. Yaz gəlibdi yurduma, yağış yağır, nur yağır. Açır güllər, çiçəklər, ruzi yağır, var yağır. Xoş gəlibdi yurduma, salamlayır hər kəsi, səmənilər yamyaşıl, bizə verir həvəsi. Nərgiz gülü açıbdır, gəlişi ilə baharın. Gəlin gedək ha dostlar, biz də edək mübarın. Kosa keçəl oynasın, xalq sevinsin ürəkdən. Qonşuya da pay verək bişirilən yeməkdən. Çox gözəldir mart ayı, tonqal yanır hər yanda. Böyük kiçik sevinir, xoşbəxt olur bu anda. Qapısını qonşunun girib döyür uşaqlar, düzülərək sıraya əllərində papaqlar. Aç qapını ay qonşu, gəldim, verin payımı. Şəkər bura paxlava, gedim içim çayımı. Gəldi Novruz bayramı, qızlar niyyət eylədi. Qaba üzük salladı, sevdiyini dilədi. Çıxdı qulaq falına məhlədəki cavanlar. İnşallah ki, çin olar bütün arzu, gümanlar. İnşallah ki, çin olar bütün arzu, gümanlar.